axtarırsan orada. Xeyrim, mən axtarıram ki, bu maşını görək. Biz necəsə üzən maşına çevirə bilərik. Yoxsa yox, amma mən bunda yeriyən maşın potensialı da görmürəm. Biraz çox qaldı. Bunun üzməyini nə yiyirsən ki, Rəşad? Çünki, Səid, sən bilirsən, artıq növbəti istehsal prosesi başlayır və burada şirkətlər üzən haradasa maşınlar istehsal etməyə başlayırlar. Səhv etmirəmsə, bu Fransadadır. Tamamilə doğrudur. Özü də taksilər. Artıq Sena çayında üzəcəklər. Taksi kimi fəaliyyət göstərəcəklər. Belə bir maraqlı pilot layihəyə start verilib. İndi tədbiqlər də yəqin ki, yaxın zamanda başlanırlar. Nəqliyyat vasitələrinin xidməti ilə yanaşı ekoloji mühitə təsiri də vacibdir. Dünyanın ən çox səyahət edilən şəhərlərindən sayılan Parisdə bu baxımdan bir sıra tədbirlər həyata keçirilir. Belə ki, şəhərin nəqliyyatla çox yüklənən prefekturasında yeni elektrik su taksisinin sınaqları reallaşdırılır. İnnovativ avtomobil Fransa paytaxtında yolların hərəkət yükünü azaltmağa və şəhərdə ekoloji vəziyyəti yaxşılaşdırmağa imkan verəcək. 4 nəfər sərnişin üçün nəzərdə tutulan C-Bubbles aparatı saatda 50 km sürətlə hərəkət etməyə imkan verən 4 elektromotorla təchiz olunub. Bundan başqa, taksinin konstruksiyasına aparatı su üzərindən qaldıran 4 mayli dayaq daxildir. Nəqliyyat vasitəsi adi planşetlə idarə olunur. Sınaqlar zamanı gəzintidə iştirak etmək istəyən sərnişinlər də taksiyə mindirilib. Yeni nəqliyyat növünün 2020-ci ilin yazına dək Parislə yanaşı digər şəhərlərdə də istifadəsi planlaşdırılır. Yeah.